Şuşada Sokara məxsus yük maşını aşıb, sürücü vəfat edib. Hadisə bugün Daşaltı kəndində baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən sorğumuza cavab olaraq bildirilib ki, yanacaq daşıyan Mercedes markalı yük avtomobili idarə etməni itirərək aşıb. Nəticədə sürücü hadisə yerində dünyasını dəyişib. Yola dağılmış yanacaq polis və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən yoldan təmizlənib. Faktla bağlı araşdırma aparılır. Bakıda gənc oğlan hündürlükdən düşüb. Hadisə saat 10:15-də paytaxtın Xətai rayonunda qeyd alınıb. Belə ki, oğlan hündür mərtəbəli binanın 15-ci mərtəbəsindən həyətdə dayanan maşının ön şişəsi üzərinə düşüb. Hadisə şahidlərinin sözlərinə görə həmin şəxs bina sakini deyil. Qeyd edək ki, gənc oğlan hadisə yerində ölüb.